İndi sizə paytaxtın mərkəzində yaşanan qəribə bir hadisə barədə danışacağıq. Təsəvvür edin, avtomobillə şəhərin mərkəzi ilə gedirsiniz. Qəfil qarşınıza topa-topa yığılan daş parçaları çıxır. Ani diqqətsizlik qəzaya da səbəb ola bilər. Bu təhlükə ərazidə tikinti işləri aparan şirkətin məsuliyyətsizliyinin məhsuludur. Paytaxtın Nəsimi rayonu Nəsif bəy Yusifbəyli küçəsindəyik. Hal-hazırda avtomobil yolu ilə hərəkət edərkən burada qarşınıza belə bir maniyə çıxır. Bu maniyəni isə ətrafdakı sakinlərin iddiasına görə burada tikinti işləri həyata keçirən məhz bu şirkət yaradıb. Belə ki, binaya su xətti çəkildiyindən ətrafda yaranan tullantılar kənarlaşdırılmaq əvəzinə düz avtomobil yolunun ortasına tökülüb. Tikinti gedən ərazinin yaxınlığında yaşayan sakinlər deyir ki, artıq 10 gündür ərazidə bu vəziyyət hökm sürür. Bu isə onsuz da ensiz olan avtomobil yolunda hərəkəti daha da çətinləşdirib. Bir 10 gündən çoxdur, hələ təmizlənibdik. Çoxlu qumzat tökülmüşdü bura. Elə bir külək zadı olanda adamın gözünə də olurdu. Küçüyə çıxa bilmirdik ki, heç kim küçüyə çıxa bilmirdi. Niyə görə oldu bilmədiniz də, amma niyə görə oldu? Yox, orada kim gətirib töküb deyəndə şirkət töküb da. Ora su çəkirlər, binaya su çəkirlər. Burada niyə o yolu düzəltdilər deyənə. Ona görə belənsə tökülür bu. Nə vaxt tez yığışdırsalar yaxşı olar. Ana mani olmaz da, yolu tez düzəltsələr yaxşı olar. Araşdırma zamanı ərazidə çox mərtəbəli binanın tikintisinin Gloria Palace MTK-nın sifarişi əsasında aparıldığını öyrəndik. Sakinlərin haqlı narazılığına səbəb olan daş parçalarının yolun ortasından nə vaxt təmizlənəcəyini öyrənmək istəyimiz isə qəribə reaksiya ilə qarşılandı. Cavab verməli tərəf susmağa üstünlük verib reportyorluq həvəsinə düşdü. Biz onları, onlar da bizi çəkdi. Belə məlum oldu ki, mövcud problemin aradan qaldırılması tikinti şirkətinin planlarına daxil deyil. Belə olan halda müvafiq qurumlar məsələyə müdaxilə etməlidir. Bəlkə onda yol təmizlənə. Əhməd Məmmədov, Rahil Bəhluzadə, ATV Xəbər.